Mən qalmışam kənarda. Hal-hazırda övladım əskəri xidmətdə qulluq eləyir. Mənim ki, sənədlərimdə bu problem yaranır ki, miqrasiya xidmətinə gedirik və bizə aydın aşkar deyilir ki, sənədləriniz verilibdir cənab prezidentin sərəncamına, gözləyin. Nə qədər gözləniləcək bilmirik. Və sizə də müraciət edib, müraciətnamədə yollamışıq, hələ ki bir cavab yoxdur. Ağdam rayon sakini Füzuli Mirzəliyev bildirir ki, 1987-ci ildə Azərbaycan tərəfindən o Astarxana göndərilib və 1991-ci ildə ona Rus vətəndaşlığı verilib. Onun sözlərinə görə 2010-cu ildən bu yana isə Azərbaycanda yaşayır və oğluna 2015-ci ildə Azərbaycan vətəndaşlığı verilsə də, müraciət etməsinə baxmayaraq onun vətəndaşlığı təmin edilmir. Mən Mirzəliyev Füzuli Qocaoğlu, Ağdam rayonun Gülüzə kənd sakini. Hal-hazırda yaşayıram. Ağdam rayonunun Təzəkənd qəsəbəsində 1987-ci ildə Azərbaycan dövləti tərəfindən Komsomol atriyadı deyilən bir bölgəyə yollayıblar bizi, 70-ci komissar atriyadı olmaq şərti ilə Astarxan vilayətinə və orada 3 il tikinti üzrə işlərdə işləmişik. Və oranın qanununa əsasən 1991-ci ildə avtomatik olaraq bizi keçirildi Rus vətəndaşlığına. 2010-cu ilə qədər yaşamışam orada. 2003-cü ildə Azərbaycanda ailə qurub, vətəndaş nikahı ilə qayıtmışam Astarxana. Biz övladımız dünyaya gəlib, hal-hazırda övladım da mənimlə bərabər 2010-da gəlib burada. 2015-ci ildə vətəndaşlığa bərpa olunub, mən qalmışam kənarda. O deyir ki, vətəndaşlıq ala bilmədiyi üçün heç bir yerdə işləyə bilmir. Hazırda isə oğlu əskərlikdədir, lakin o bilet alıb övladının görüşünə gedə bilmir. Hazırda övladım əskəri xidmətdə qulluq eləyir. Mənim ki, sənədlərimdə bu problem yaranır ki, miqrasiya xidmətinə gedirik və bizə aydın aşkar deyilir ki, sənədləriniz verilibdir cənab prezidentin sərəncamına, gözləyin. Nə qədər gözləniləcək bilmirik. Çünki mümkün deyil yaşamaq, iş güc yox, heç bir yanda işə götürülmür və 13-cü ildir ki, burada bu növdə yaşayırıq. Heç bir yanda da işə girməmək şərtilə. Hal-hazırda verilən vəsiqənin müddəti də bitir. Sadəcə olaraq övladımın görüşünə getmək üçün mən bilet alıb yola çıxıb övladımın görüşünə də hərbiyyətliyə gedəmirəm. Şikayətçi kanalımız vasitəsilə ölkə başçı İlham Əliyevə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Və sizə də müraciət edib, müraciətnamədə yollamışıq, hələ ki bir cavab yoxdur. Cənab prezident, sizdən artıq dərəcədə xahiş edirik, bizim bu sənədlərlə bağlı olan müvafiq qurumlara öz göstərişinizi bildirəsiniz. Əzizimiz Mehriban xanıma, Daxili İşlər Nazirlərinə və bizim sənədlərə bir əlac edəsiniz.